Şəki Dövlət Dram Teatrında təqdim olunan Sevgililərin Cəhənnəmdə Vüsalı tamaşası zirvə mükafatına layiq görüldü. Komandamız adından yaradıcı heyəti təbrik edirik. Sabit Rəhman adına Şəki Dövlət Dram Teatrı yarandığı ilk gündən tamaşaçıların rəğbətini qazana bilib. 1975-ci ildə fəaliyyətə başlayan bu teatrda yüzlərlə əsər tamaşaya qoyulub. Yaradıcı kollektiv hələ Sovetlər dönəmində bir sıra Avropa ölkələrində qastrol səfərlərində olub. Bugün teatrda illər ərzində öz sözünü deyən ustad aktyorlar çalışır. Artıq bir neçə ildir ki, teatrın baş rejissoru əməkdar incəsənət xadimi Mirbala Səlimlidir. Onun qoyduğu bir çox tamaşa respublika səviyyəsində nümayiş olunub və mükafatlar qazanıb. 2014-cü ildə İlyas Əfəndiyevin yubileyi ilə bağlı qoyulan Sevgililərin Cəhənnəmdə Vüsalı tamaşası da teatr kollektivinə böyük uğur gətirib. Belə ki, 10 mart Milli Teatr Günü münasibəti ilə təşkil olunan tədbirdə bu tamaşa zirvə mükafatına layiq görülüb. Mükafat bizim illərlə Şəki teatrında bütün kollektivin çəkdiyi zəhmətin bəhrəsidir. Bu bizim, mənə elə gəlir ki, bir tamaşamıza verilən mükafat deyil. Yəni bizim illərlə yaradıcı heyətin, bütün kollektivin çalışdığı, işlədiyi, dayanmadan, həvəsdən düşmədən, yeni-yeni yaradıcılıq işləri ortaya qoyduğuna görə verilən mükafatdır. Bu sadəcə bir nəticədir. Baş rolların ifaçıları gənc olsalar da, onlar bu çətin və məsuliyyətli işin öhdəsindən uğurla gəliblər. Mən inanırdım ki, mənim sevgilim zalda eləşib mənə bax. Tumar, sən bilirsən, sənin zalda məni tamaşa eləməyin, mənim üçün necə bir fərəkdir. Sevgililərin Cəhənnəmdə Vüsalı tamaşasında Ayaz Turanı oynayıram. Ayaz Turan xalqı tərəfindən həmişə sevilən, həmişə rəğbət qazanmış bir aktyor olur. Və baxmayaraq ki, düzdür, tamaşa axırı sonu pis qutarır. Amma yenə də tamaşanın adı da belədir ki, Sevgililərin Cəhənnəmdə Vüsalı. Baxmayaraq, onlar ölsələr də onların ruhları artıq bir-birinə qovuşurlar və azad olurlar. Çünki bizim teatr hər zaman belə mükafatlar qazanıb və inşallah indidən sonra da çalışasıyıq ki, daha da bundan da üstün, bundan da gözəl şəkildə tamaşalar oynayaq və arzu eləyirəm ki, bütün Azərbaycan teatrları həmişə belə uğur qazansın. Xumar obrazını canlandıran gənc aktrisa isə bu tamaşada debütünü edib. Mən çox sevinirəm ki, bu tamaşa Azərbaycan Respublikası Mədəniyyət və Turizm Nazirliyinin 2014-cü ildə ən yaxşı tamaşası nominasiyası üzrə birinci yerə çıxmış və zirvə mükafatı ilə təltif olunmuşdu. Zəngin ənənələrə malik bu teatrın uğurları həmişə bol olub. Yaradıcı kollektiv üzərinə düşən məsuliyyətli missiyanı daim dərk edir və yeni-yeni uğurlara, mükafatlara doğru yolu əzmlə gedir. Bu əslində həm də başlanğıcıdır. Bu zirvə axırıncı zirvə deyir. Yəni ki, bu bizi, bu mükafat ruhlandırır ki, Şəki teatrı yeni-yeni zirvələr fəth eləsin.